Bugün Azərbaycanda növbədənkənar parlament seçkiləri keçirilir. Bütöv Azərbaycanda keçirilən seçkilər çərçivəsində Şuşa şəhərində səsvermə seçici fəallığı şəraitində davam edib. 124 saylı Şuşa Ağdam Xocavənd seçki dairəsi üzrə Şuşa şəhəri 1 nömrəli tam orta məktəbdə yerləşən 46 və 47 saylı məntəqələrdə səsvermə nəzərdə tutulan vaxtda başlayıb. Qeyd olunur ki, Şuşa şəhərində seçicilərin səsvermədə fəal iştirakı müşahidə olunur. 46 saylı seçki məntəqəsinin sədri Səbinə Gözəlova səsvermə prosesinin şəffaf keçdiyini və seçici fəallığının müşahidə olunduğunu bildirib. 32 ildən sonra öz doğma şəhərinə qayıdan Şuşa sakinləri və burada həyata keçirilən bərpa yenidən qurma işlərində fəaliyyət göstərən vətəndaşlar səsvermə hüquqlarından istifadə edirlər. Məntəqədə yerli və xarici müşahidəçilər üçün lazımi şərait yaradılıb, deyə o vurğulayıb. Həmçinin Zəngilan rayonunun Ağalı kəndində başlayan səsvermə də seçici fəallığı şəraitində davam edir. 125 saylı Zəngilan Qubadlı seçki dairəsi üzrə Zəngilan və Qubadlı rayonlarında 5 seçki məntəqəsi yaradılıb. Ağalı kənd sakinləri həmin seçki dairəsinin 33 saylı məntəqəsində səs veriblər. Bundan əlavə Laçın rayonunun Zabux kəndində də seçicilər səsvermə hüquqlarından istifadə edirlər. Uzun illər sonra doğma yurdlarına dönən zabuqlular 121 saylı Laçın seçki dairəsinin 108 saylı seçki məntəqəsində səs verirlər. Səsvermənin başlamasından qısa müddət keçməsinə baxmayaraq, məntəqədə seçici fəallığı müşahidə olunur. 122 saylı seçki dairəsinin Xankəndi şəhərində yerləşən 14 və 15 saylı məntəqələrində seçicilər səsvermə hüququndan aktiv şəkildə istifadə edirlər. Səsvermə prosesində Xankəndi şəhər sakinləri və ərazidə həyata keçirilən bərpa yenidən qurma işlərində çalışan vətəndaşların fəallığı müşahidə olunur. Bundan əlavə Xocalı sakinləri də öz doğma dədə-baba yurdlarında səsvermə hüquqlarından istifadə edirlər. Qeyd edək ki, növbədənkənar parlament seçkiləri ölkə üzrə 125 seçki dairəsinin ərazisində formalaşdırılmış 6478 seçki məntəqəsində keçirilir. Onlardan 54-ü işğaldan azad edilmiş ərazilərdə formalaşdırılıb. Seçki məntəqələri səhər saat 8-də açılıb. Səsvermə 19:00-a dək davam edəcək. Parlament seçkilərində 125 deputat mandatı uğrunda 990 namizəd mübarizə aparır. Azərbaycanda seçicilərin ümumi sayı isə 6 milyon 421 min 960 nəfərdir.